Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün 31 mart Azərbaycanlıların soyqırım günüdür. 1918-ci il martın 30-u gecə saatlarında Bakıda başlanan kütləvi qırğınlar 20 minə yaxın günahsız insanın, o cümlədən çoxlu sayda qoca, qadın və uşağın öldürülməsi ilə nəticələnib. Martın 30-undan aprelin 2-sinə dək davam edən kütləvi qırğınlarda erməni bolşevik dəstələri Bakıda minlərlə insanı qətlə yetirib. Müsəlman ziyarətgahlarını yandırıb, Bakı əhalisinin 400 milyon manatlıq əmlakını müsadirə edib. Kütləvi qırğınlar zamanı şəhərin möhtəşəm məscidi sayılan Təzəpir məscidi aramsız topa ateşinə tutulub. Ermənilər Bakının memarlıq incilərindən olan İsmailiyyə binasını yandırıblar. Azərbaycanlılara qarşı həyata keçirilən soyqırım siyasəti təkcə Bakı şəhəri ilə məhdudlaşmayıb. Martın 31-də erməni daşnaqları Şamaxı qəzasının 53 kəndində 8027 azərbaycanlını, o cümlədən 2560 qadın və 1277 uşağı qətlə yetiriblər. Qubanın 162 kəndində öldürülən günahsız azərbaycanlıların sayı isə 16000-dən artıq olub. Erməni daşnaqları Lənkəran, Muğan bölgəsi və Dağlıq Qarabağda minlərlə kəndi yandırıb, 10 minlərlə insanı vəhşicəsinə qətlə yetiriblər. 1918-ci il iyulun 15-də Azərbaycan Demokratik Respublikasının yaratdığı Fövqəladə Tədqiqat Komissiyası bu qırğınlarla bağlı çoxsaylı sənədləri toplayaraq hökumətə təqdim edib. 1918-ci ildə Azərbaycan xalqının başına gətirilən faciəvi hadisələrlə bağlı çoxsaylı araşdırmalar aparılıb, kitablar dərc olunub. 1998-ci il martın 26-sında Prezident Heydər Əliyev Azərbaycanlıların soyqırımı haqqında fərman imzalayıb. Həmin gündən başlayaraq 31 mart tarixi Azərbaycanlıların soyqırım günü kimi qeyd olunur. Ermənistan Silahlı Qüvvələrinin Gorus rayonunun Xınatsax kəndindəki mövqeylərinin Azərbaycanın Laçın rayonu ilə sərhəd ərazisindəki Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən güya mühasirəyə alınması və istənilən an ermənilərin postlarını itirə biləcəyi barədə bu ölkənin yaydığı məlumatın əsası yoxdur. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, bu şişirdilmiş və təhrif olunmuş xəbərdir. Bildiririk ki, ordumuzun bölmələri Azərbaycanın Laçın rayonunun Ermənistanın Gorus rayonu ilə sərhəd zonasındakı mövqeylərdə dislokasiya olunub və ölkəmizin suveren ərazilərində gündəlik xidməti fəaliyyətini həyata keçirir. Bu da heç bir təhdid doğurmur. Ermənistanda bu kimi xəbərləri yayan dairələri əsassız şəkildə panika yaratmamağı, Ermənistan ictimaiyyətini çaşdırmamağı və Azərbaycanın Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər rayonları işğaldan azad olunduqdan sonra həmin rayonlar boyunca iki ölkənin dövlət sərhəddində Azərbaycan hərbi qulluqçularının sivil qaydada xidməti fəaliyyətini həyata keçirmə rejiminə artıq öyrəşməyi və həmişəlik adət etməyi tövsiyə edirik deyə nazirlikdən bildirilib. Ermənistanın dirçəlişi Azərbaycanla sülh müqaviləsi imzalanmasından keçir. Ermənistan qonşu ölkələrlə münasibətlərini tezliklə yoluna qoymalı, dinç siyasət yürütməlidir. Əks halda, immiqrasiyanın güclü olduğu bu ölkənin əhalisi kəskin sürətdə azala və ermənilərin bu ərazilərdə bundan sonra da qalıb yaşamaları sual altına düşə bilər. Bu fikirləri açıqlamasında Fransalı politoloq, tarixçi Maxim Guan bildirib. Onun sözlərinə görə, Ermənistanın Azərbaycanla müharibəyə girmək qərarı bu ölkəyə çox baha başa gəldi. Nikol Paşinyan Azərbaycanla münasibətlərdə mövqeyini tez-tez dəyişən bir obrazdır. Hakimiyyətə gəlməmişdən əvvəl Dağlıq Qarabağı boşaltmağı Ermənistanın bu torpaqlarda heç bir hüququnun olmadığını bildirmişdi.
Lakin hakimiyyətə gəldikdən sonra özündən əvvəlkilərdən də artıq millətçi mövqeyi nümayiş etdirdi. Ermənistanın işğal etdiyi torpaqlar üçün yeni doktrina və yeni müharibə təklif etdi. Lakin bu doktrina ona çox paha başa gəldi. Hakimiyyəti təhlükə altına düşdü. Döyüş meydanında gülünc vəziyyətdə qaldı. Goen deyib ki, Ermənistanda valideynlər bundan sonra öz övladlarını müasir standartlara uyğun gəlməyən silah sursatla təchiz olmuş, ordunun tərkibində Azərbaycanın çox sayda və daha mütəşəkkil təlim keçmiş ordusu ilə döyüşə göndərmək niyyətində deyirlər. Nəhayət, Paşinyan tərəflər arasındakı böyük güc fərqinin olduğunun fərqinə varıb. Bunun üçün ona 2 il vaxt lazım oldu. O, Azərbaycan ordusunun gücünü və müasir silahlardan yararlanmaq qabiliyyətini düzgün qiymətləndirilmədiyini başa düşüb. Bundan başqa, Paşinyan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın verdiyi sözün üstündə duracağını da nəzərdən qaçırmışdı. Türkiyənin dövlət başçısı bu münaqişədə Azərbaycanı dəstəkləyəcəyinə söz vermişdi və sona dək sözünün üstündə də durdu. Bugün Paşinyan kimi onun seçiciləri də 3-cü müharibənin əleyhinədilər. Onlar öz övladlarını Azərbaycan hərbçiləri ilə döyüşə göndərmək niyyətində deyirlər. Lakin təəssüflər olsun ki, Ermənistanda müxalifət nümayəndələri real vəziyyəti hələ də düzgün qiymətləndirə bilməyiblər deyə Goen qeyd edib. Bakının mərkəzi küçələrində parklanma qadağan edilib. Azərbaycan Grand Prix-nin təşkilatçısı Bakı Şəhər Halqası Əməliyyat Şirkəti paytaxtın yarış trektinə düşən mərkəzi küçələrində bu gecədən tikinti quraşdırma işlərinə başlayacaq. Şirkətdən verilən məlumata görə Puşkin və Xaqani küçələrinin kəsişməsi arasındakı ərazidən Bülbül prospekti istiqamətində olan yolun üzərində beton bloklar formasında təhlükəsizlik bariyerlər quraşdırılacaq. Tikinti quraşdırma işlərinin aparılması saat gecə 10-dan səhər saat 6-ya dək planlaşdırılıb. Bütün bunları nəzərə alaraq sürücülərdən xahiş olunur ki, avtomobillərini həmin saatlarda Xəqani küçəsində park etməkdən çəkinsinlər. Əks halda qeyd olunan ərazidə park edilmiş avtomobillər başqa yerə çəkiləcək. Həmçinin yolun qeyd olunan hissəsindəki təmir tikinti işlərini nəzərə alaraq, gecə vaxtı yarana biləcək yol qəzalarının və digər xoşagəlməz halların qarşısının alınması məqsədi ilə sürücülərdən avtomobili idarə edərkən daha diqqətli olmaları və sürət həddini aşmamaları xahiş olunur. Bakı Şəhər Alqası Əməliyyat Şirkəti müvəqqəti narahatçılığa görə sakinlərdən üzr istəyir. Qeyd edək ki, Azərbaycan Grand Prix-si 4-6 iyunda keçiriləcək. Kəlbəcərin erməni tarixinə heç bir aidiyyatı yoxdur. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu sözləri Ermənistan mətbuatına müsahibəsi zamanı hakim Mənim Addımım blokunun deputatı Ovik Agazaryan deyib. Kəlbəcər bizim olmayıb, deyə o bildirib. Erməni deputat bu sözlərlə Azərbaycanın Kəlbəcər rayonunun 90-cı illərdə sadəcə digər tutulmuş ərazilərlə birlikdə Qarabağa muxtariyyət əldə etmək üçün işğal olunduğuna diqqət çəkib. Ermənistanda Kəlbəcərin bizim olduğunu bütün dünyaya bəyan edə biləcək qədər cəsarətli insan varmı? Bütün dünya cavab verəcək ki, Kəlbəcər sənin deyil, tezliklə onu qaytar. Sən isə sakitcə, gec və ya tez onu qaytarmalısan, deyə Ovik Agazaryan əlavə edib. Göranboyda gizli nişan mərasimi keçirmək istəyən şəxslər saxlanılıb. Göranboy rayon polis şöbəsinə rayonun Qızılhacılı kəndi ərazisindəki fərdi yaşayış evlərinin birində nişan mərasimi keçirilməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb. İştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Sanitar-epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejim qaydaları izah olunub. 9 nəfər saxlanılan şəxs barəsində isə İnzibati Xətalar Məcəlləsinin 211, epidemiya əleyhinə rejimin, sanitar, gigiyena və karantin rejimlərinin pozulması ilə bağlı protokol tərtib edilərək cərimə edilib.
Müharibə başa çatdı, münaqişə tarixdə qaldı. Yeni imkanlar yarandı. Onların arasında hesab edirəm ki, ən vacib imkan nəqliyyat imkanlarıdır. Bugün biz artıq Zəngəzur dəhlizi üzərində çox fəal çalışırıq. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 31-də Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının videokonferans formatında qeyri-formal zirvə görüşündə çıxışı zamanı deyib. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtı ilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünki əgər xəritəyə baxsaq görərik ki, sanki bizim bədənimizə xəncər saplanmışdı. Türk dünyası parçalanmışdı. Qədim Azərbaycan torpağı olan Zəngəzur indi Türk dünyasının birləşməsi rolunu oynayacaq. Çünki Zəngəzurdan keçən nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. O cümlədən Ermənistan üçün. Ermənistanın hazırda onun müttəfiqi olan Rusiya ilə dəmir yolu əlaqəsi yoxdur. Bu dəmir yolu əlaqəsi Azərbaycan ərazisindən yarana bilər. Ermənistanın onun qonşusu olan İranla dəmir yolu əlaqəsi yoxdur. Naxçıvan vasitəsilə bu dəmir yolu təmin edilə bilər. Azərbaycan Naxçıvan Muxtar Respublikası vasitəsilə Türkiyə ilə birləşir. Orta Asiya Avropa ilə birləşir. Yəni yeni nəqliyyat dəhlizi yaranmaqdadır. Artıq Azərbaycan bu işlərə start verib. Əminəm ki, tərəfdaş ölkələr də bu imkanlardan istifadə edəcəklər deyə dövlət başçısı qeyd edib. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.